Verilişin baş sponsoru Perga Çayları. Sponsor Altun Saray. Özel. El haray çektim sesim gelmedi. Birce yoldan söbüsüm gülmedi. Yüreğim lan oldu dine bilmedim. Beni de gel apar kurbanın olum. El haray çektim sesim gelmedi. Birce yoldan söbüsüm gülmedi. Yüreğim lan oldu dine bilmedim. Beni de gel apar kurbanın olum. Sonsuz olur, üsalım hesretten saçan yoludur. Dindirme yüreğim yaman doludur. Beni de gel apar kurbanım. Bu yolun ne yaman sonsuz olur, üsalım hesretten saçan yoludur. Dindirme yüreğim yaman doludur. Beni de gel apar kurbanın olum. Beni de gel apar kurbanın olum. Sen sevgilim bensiz. Beni de gel apar kurbanın olum. Bu yolun ne yaman sonsuz olubdur. Üsalın hesretten saçın yoludur. Dindirme yüreğim yaman dolu. Beni de gel apar kurbanın olum. Bu yolun ne yaman sonsuz son hasretten saçın yoluptur. Dindirme yüreğim yaman dağılır. Beni de gel apar kurbanım. Beni de gel apar kurbanım. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bir özəl media layihəsi olan Özəl yeni həftədə yenidən efirdədir. Hamınıza xoş axşamlar, hamınıza xoş həftə sonu arzulayıram. Musiqili, əyləncəli, istedadlarla zəngin bir özəldə bu axşam çox gözəl bir mahnı ilə başladıq. Azərbaycan tamaşaçısı, Azərbaycan dinləyicisi bu mahnını çox yaxşı tanıyır. Bizim dəyərli ifaçımız Könül xanım Kərimova, Respublikanın əməkdar artisti. Onun repertuarından Məni də gəl apar qurbanın olum. İllər sonra bizim bu axşamki istedadlı qonağımız səsini, həqiqətən də səsini, yəni insana, müğənniyə onun sənətinə görə qiymət verərlər, onun ifasına görə qiymət verərlər sözü məhz bu axşamki qonağımıza Cavid Babayeva çox uyğun gəlir. Cavid, xoş gəldin. Xoş gördük, təşəkkür edirəm dəvətiniz üçün, çox sağ olun. Salamlayıram bütün tamaşaçıları. Bütün heyətə minnətdarlığımı bildirirəm, haqqınızı halal edin, əziyyətinizi halal edin, qonaqlarımızı salamlayıram. Mən bu mahnı ilə bağlı qısa danışım, sonra suallarınız olsa cavablandıraram. Bu mahnının yəni müəllifi bizim çox dəyərlimiz Zemfira xanım Əlişqızı. Söz müəllifi? Yox, bəstəsi. Bəstəsi? Bəli.
Estağfurullah, söz. Dediyim kimi, söz müəllifi, bəli. Bəstəsi isə bizim çox dəyərli sənətkarımız Hikmət Aslanov. Bəli. Mahında əməyi keçən şəxslər var, yəni aranjman işlərinin Əsəd dostumuz o, yəni ərsəyə gətirib. Sonra indi qismət olaraq klip yayımlanar, orada bizim Sabah adında bir dostumuz İman Soyqrup, onun əziyyəti var. Yəni bu kişilərin əməyi var burada, mən bunları deməliyəm. Qalan da ki, sizin canınızın sağlığı, sağlarınız olun. Çox sağ ol, Cavid, əyləş əzizim. Vurğuladığım kimi, bu axşam tək deyilsən bizim bu möhtəşəm pavilyonda, hörmətli tamaşaçılarımız, yenə bir qonağımız, özəl medianın illər öncə çox maraqlı musiqi dolu bir layihəsi var idi. Dillər əzbəri idi o layihə, özəl akustik deyə və özəl akustikdə tamaşaçılarımız çox istedadlı gənclərlə tanış oldular. Yəni, Azərbaycanın məşhur müğənniləri yanaşı, biz həm də yeni gənc nəsil ifaçıları da təqdim etdik o proqramda və bu proqram uğurlu oldu o ifaçılardan birinə ki, indi hal-hazırda bizim studiyamızdadır söhbət. O vaxtı mən onu Zeyno kimi təqdim edirdim, amma indi mənə deyir ki, məni Zeyna kimi təqdim elə. Xoş gəlmişsən Zeyno və Zeyna. Hansını deyim sənə, Zeyna deyim sənə. Səbəbini soruşacağım, niyə elə oldu? Salamlar. Məncə səbəbi az sonra. Az sonra, bəli. Hər birini salamlayıram. Hər birinizi xoş gördük. Ən baxılan özəl verilişimizdə. Mən sizə bir söz deyim. Buyur, əzizim. Özəl media mənim üçün çox doğmadır. Bəli. Zaten bilirsiniz, Kazım. Mənim ən yaxın, mənə yaxın olan insanlardır. Çünki 2009 yeni ulduz, bilirsiniz. Yəni, mən o vaxtdan bugünə qədər həmən komanda, həmən insanlar çox xoş olur. Siz İlham İskəndərovu nəzərdə tutursunuz. Bəli, salamlayırıq bizdə. Bəli, əlavə bu kameramanlar falan hamısı bizim özümüzkülərdir. Yəni 2009-dan tanıyıram. Yəni ona görə o qədər doğmadı mənə. Elə İlham müəllim özü olsun. Yəni həqiqətən sizin özünüz olsun və siz gənclərə dəstəyiniz bunun özü böyük bir şeydir. Təşəkkür edirəm. Çünki çox verilişlər var ki, özünüz yaxşı bilirsiniz. Dəstək deyə bir şey yoxdur da orada. Ona görə sizə buna görə dərin təşəkkürümü bildirirəm. Ona görə də üzərində o qədər çalışmalısan ki, səni dəvət etsinlər. Yəni, burada artıq biraz da bir prinsip söhbəti də özünü göstərir. Yəni ki, eybi yox, indi mən sizə göstərərəm, sənətimlə, yaxşı mahnılarımla sizə cavab verərəm deyə. Xoş gəldin. Çox sağ olun. Zeynanı soruşaq, niyə Zeyno Zeyna oldu? Zeyno idi 2010-cu ildə Zeyno adı. Mən əsl adım Zeynəbdir. Sadəcə o Zeynəb ifaçılar olduğu üçün mən dəyişdim, Zeyno elədim. Sonra gördüm ki, Zeyno adı daha çox Kürt adına, yəni Türk olaraq daha çox şey olur. Düşündük ki, biz də menecerimlə ki, bəlkə biz dəyişək eləyək Zeyna, onu A eləyək ki, biraz daha bizə yaxın olsun da. Olsun. Ona görə dəyişdim, Zeyna elədim. Ona görə bəyək sizə də deyirəm ki, adım dəyişdim. Nə fərq edir? Adın heç bir fərqi yoxdur. Yaşın fərqi olmadığı kimi adın da heç bir fərqi yoxdur. Əsas sənin məhsulundur, işlərindir. Amma mən deyərdim ki, sənə Zeyno çox yaraşırdı. Çox yaraşırdı. Biz bu verişin hətta anonslarında da səni Zeyno kimi təqdim eləmişik. Gəl, indi dəyişək anonsları ki, onu Zeyno kimi təqdim edək. Əgər sənin üçün belə bir xüsusi fərqi yoxdursa, Zeyno kimi də qalsın o zaman. Xoş gəldin və əlbəttə ki, yenə də bir istedadlı qonağım, onun istedadına hər kəs bələddir, musiqiçilər, bəstəkarlar, sənət aləminin sevilən isimləri. Onun bir qəribə məxməri səsi var ki, hansı ki, mən hər an oxuyanda deyirəm ki, aman Allahım, görürsən, o bu məqamı, bu notu səsləndirə biləcək ya yox? Çünki o qədər səsi xırıltılıdır ki də, amma hər bir mahnının öhdəsindən canlı-canlı gəlir və demək olar ki, hər gün öz Instagram, sosial şəbəkələrdəki səhifələrindən eyni zamanda Cavid bizi canlı ifaları ilə feyziyab edirlər və bugün də sizdən, ikinizdən bir dəyişmə mütləq işləyəcəm. Tamaşaçılar hətta bunu gözləyir, ha? Yəni, bu mənim arzum deyil, mən əminəm ki, bizi izləyən hər kəs bunu biləcək. Orxan Bağırov, xoş gəlmişsən. Axşamınız xeyir olsun. Salamı bilə bağırıqmışsın. Salam verəm. Salam Orxan, salam. Təşəkkür edirəm dəvətə görə. Biraz qısa müddətli fasilədən sonra yenidən özəl kollektivi ilə, özəl media ilə bir yerdə olmaq xoşdur. Cavid dostumu salamlayıram. Cavid ilə ilk dəfə də efir paylaşırıq. Zeyna xanımı. Yazım, sən də keçdir. Sən təşəkkür edirəm. Əzizimizsən, dostumuzsan, gənclərin dəstəkçisisən. Çox sağ olun. Mən özüm də bir elə özəl media məhsulu sayılıram əslində. Çünki ilk addımlarım elə sizin sayəsində olur. Hər üçünüz mənim istər televiziyaya,
istər radio fəaliyyətimdə, yəni necə deyim, mənə yaxın olan insanlarsınız. Mən bir mahnını eşidəndə, yaxşı mahnıdsa, mən ona yəni biganə qala bilmirəm də. Yəni götürürəm, səsləndirirəm. Mənim üçün fərqi yoxdur. O insan məni tanıyır, məni tanımır. Çünki bəzi aparıcılar, bəzi jurnalistlər, televiziya işçiləri elə bir gözləyirlər, qoy mənə zəng eləsin, sonra mən onun mahnısını verim. Mən düşünürəm buna gərək yoxdur. Yəni məsəl Cavid eşitdim, onun səsinə valeh oldum. Orxan o cümlədən sənlə özəl akustiki biz dağıtdıq. Yəni həqiqətən oradakı geyimin o nə idi elə yəni. Hətta mən bir anlıq elə fikirləşdim ki, onu efirə verməyəcəklər, amma yəni verdilər. Çox şükür, sağ olsun doğma ARBTV. çox iddialı bir geyim idi ona görə də. Dostlar, siz bir-birinizi ümumiyyətlə tanıyırsınız? Hər üçünüzə söhbət gedir. Zeyno. Mən Cavidi tanıyıram. Yadıma gəlir, mən uşaq idim onda. Çox gənc idim, hələ Yeni Ulduzdan sonra idi biz gitarın yanında. Hə. Sən nə vaxtdan oxuyursan ki, Cavid? Çoxdan. Üçüncü sinifdən. Üçüncü sinifdən, Allah. Çoxdan. Biz Aysif il deyəsən oğlanlar. Bəli. Biz bir yerdə akustik mahnılar çəkib paylaşırdıq. Keçi bəy, sənin taleyində bu akustikin rolu var da. Yəni, hara geçsən də, yəni akustik səndən nəsə çəkmək. Hara geçsən də, çəkmirəm mən onu. Orxanı tanırdın mı? Yox, tanımırdım. Amma siz deyəndən sonra mən ifasına qulaq asım. Çox belə, necə deyim, baritonlu belə, bəl, çox bəl. Gözəl səsi var. Orxan məndən 2 kurs böyük olub İncəsənin. Biz Cavidlə eyni İncəsənin Universitetin məzunlarıyıq. Orxan, sən tanırdın mı Zeynonu? Mən eşitmişəm, yəni belə şəxsi tanışlıq yox idi, amma dinləmişəm. Cavidlə ama tanışıqdı. Cavidlə biz dostduq, Cavidlə biz eyni universitetdə oxumuşuq. Düzdür, kurs fərqlərimiz olub, amma biz sənin də Cavid haqqında çox danışmışıq. Çox danışmışıq, bəli. Mən bir tövsiyə edəcəm sizə, Orxana, Cavidə, Zeynaya. Səsinizi qoruyun və özünüzə mütləq dəyər verin. Həqiqətən də Orxan, sən, Cavid, sən, Zeyno, sən öz dinamikanla, öz enerjinlə həqiqətən də seçilirsiniz. Bu çox önəmlidir. Yəni sənət aləmində olan insanın seçilməsi, onların fərqli olması, digər bu çox önəmlidir. Elə ifaçı var ki, seçilmir də. Yəni girsin bir insanların içinə, məsəl üçün seçilməyəcək. Bu sizə bir şansdır Tanrı tərəfindən ki, siz seçilirsiniz. Dediyim kimi, sən istər mahnı seçiminlə, vizual görüntünlə, fakturanla, Orxan o məxməri səsi ilə, Cavid o sakitləşdirici bulaq suyu kimi saf təmiz səsi ilə. Yəni ona görə də bundan mütləq istifadə edin və istifadə bir siz necədir? Hə. Məsələn, siz dəyər verirsiniz, dəstək olursunuz. Mən məsəl üçün yeni mahnım çıxanda ilk Kazım atıram, deyirəm ki, qulaq bir dənə fikrimi bildir də. Mənə çünki bizə o qədər əzizdilər, həqiqətən. Deyirəm ki, fikrimi bilmək istəyirəm, nə necə alınır falan. Biz siz niyə? Çünki mənə ürək yandıraraq onu cavab verir. Xoşdur, biri var ki, yola verəsən sanki. Bu mənə niyə atır? Amma mən onda onu hiss eləyirəm ki, o mənə o ürəyi yandırır, o istəyi var mənə qarşı. Ona görə mən ona görə sırazı atıram, deyirəm Kazımı, deyirəm qulaq asın. Məncə Kazımın ümumiyyətlə xasiyyətində yola vermək yoxdur. Onun üçün promoy, yəni. Və elə də insanlar var ki, sən deyirsən nə qulaq asdırır. Bəzi ifaçılar var ki, mənə qulaq asdırır, sən mənə qulaq asdırırsan ki, mən öz fikrimi bildirim də, düzdür. Mən indi aranjmandamı deyim, ya mahnının masterində mi deyim və yaxud da ki, ifada çox qarışmıram, amma məsəl üçün nəsə də bir balaca tənqid eləyəndə də yox, o nə darsa, onda bəs sən mənə niyə qulaq asdırırsan ki, mahnını? Əgər sən mənə dost kimi yaxınlaşıb, bunu məndən soruşursansa, mənim o xırda kiçik tənqidimi də qəbul eləməlisən. Və yaxud da ki, mən səhvə yol verdimsə, sən mənə deməsən ki, yox, bu buna görə belədir, bu buna görə belədir. Yəni. Bəs siz bu işin peşəkarısınız, ona görə siz artıq ki, siz bizə yol göstərərsiniz də. Yəni, siz nədim? Mahnım çıxanda, məsəl üçün, yeni mahnımdan danışmaq istəyirəm. Yeni mahnım çıxanda mən sizə atdım, dəstək oldunuz. Bir çox müğənnilər, sağ olsunlar, dəstək oldular. Bir çox aparıcılardır ki, dəstək oldular. Amma bəzi elə insanlar adama elə davranırlar ki, amma heç kimdirlər. Yəni, yeri gələndə Instagram, məsələn, sosial şəbəkə üzərindən tanınırlar. Yəni, əslində, efirdə yoxdurlar. Yəni Instagram falan və sosial şəbəkələr bağlansa, onlar ümumiyyətlə yoxa çıxacaqlar o adamlar, yəni buradan deyim bilsinlər. O təkcə yəni onlara deyil, bir çoxlarına aiddir. Hə, yəni deyirsən ki, məsələn, dəstək olmaq üçün eləyirsən də bunu. Onlar sənə elə bir şəkildə fikirləşirsən ki, yəni mən gör neçə ildir bu, yəni bu işdə, yəni 2009-dan Yeni Ulduz proyektindən çıxmışam da,
Və fikirləşirəm ki, yəni sən heç məndən sonra da nə vaxtda Instagram və ya sosial şəbəkədən tanınmısan və heç kimsən əslində. Amma özünü elə aparırlar ki, məsəl özünü deyirəm ki, Kazım gör neçə illərin aparıcısı, jurnalisti. Artıq bir xəbər musiqilə yoğrulub məsələsidir. Ona görə həmişə çox sağ ol əzizim. Mən bilirəm ki, bu axşam biz qonaqlarımızdan repertuara nəzər saldıqda gördüm ki, biz daha çox bu axşam lirik musiqilər dinləyəcəyik. Bilmirəm, payızın gəlişindəndirmi Cavid? Hamınız lirik mahnılar göndərmişsiniz bugün bizə. Bilmirəm, nədəndir? Hə, Cavid, səni zaten biz lirik mahnıların ifaçısı kimi tanıyırıq və avtomobildə, studiyada, dost çevrəsində, təbin gələndə oxuyursan və telefonun o tayından o qədər enerji ötürürsən ki, o qədər mahnılarına ürək. Gitarda ifasını çox gözəldir. Eləmiyim, bəs niyə gətirmədin? Biz sən üçün gitar təşkil edəriksən, bizim üçün bir canlı-canlı. Bizim özəl medianın canlı musiqi proqramı var. Hər üç qonağımıza da təklif elədim ki, hazırlarsınlar onları, mən orada da görmək istəyirəm. Cavid və Orxan, siz isə fikirləşin. Tamam. Bizim üçün birazdan nə oxuyacaqsınız? Çünki mən sizin səsinizi eşitmək istəyirəm. Canlı-canlı. Hanım telefonlardan paylaşırsınız, bizi valeh edirsiniz. Bir də bizim tamaşaçılarımız üçün, ekran önündə olan tamaşaçılarımız üçün də bir canlı performans. İstəsəniz ayrı-ayrılıqda oxuyun, istəsəniz bütövlükdə. Çünki siz ikiniz də çox maraqlı, fərqli, eyni zamanda səs təmirinə malik ifaçılarsınız və sosial dünyanın sevilən ulduzlarıdırlar. Bunların hər ikisi, həm Orxan, həm də ki Cavid. Hələlik Zeyn oxusun. Yeni mahnı? Bəli, yeni mahnımı oxumaq istəyirəm. Günah. Günah. Bəstəsi Ölüviyə aiddir. O da gənc bəstəkardır. İnşallah ki, xeyirli olar. Səhnə sənindir, buyura bilərsən. Gözüme bak, sus deme. Yalanlar var sözünde. Kimler var gözünde? Bunu bana eleme. Düştü kalbim ne hala? Gelmez daha o yola. Yanımda ola ola. İstəyirsən elə, bunu mənə eləmə. Düşdü qəlbim nə hala, gəlməz daha o yola. Yanımda ola ola.
Çok qəşəng mahnıydı. Doğrudan da deyirlər ki, insan məsəl üçün mahnını harda dinləməsindən çox şey asılıdır. Məsəl üçün sən dost məclisində bu mahnını bir məkanda kimisə ad gündə eşidərsən, mahnı sənə bəlkə bir o qədər də dəyməz, çünki sən başın qarşı olar, səs-küy falan. Aha. Amma indi diqqətlə dinlədik, çünki sakitçilik idi və bütün diqqət mahnıdaydı deyə və mahnıya sanki bir addım da yaxınlaşdım, etiraf edim sənə. Bunu mənə eləmə söylədin. Sevindim. Bu sözü dediyin insan olub mu həyatında, hansı ki söhbət sevgidən getmir, ümumiyyətlə? Yəni dostluq olsun. Yox, sevgi olaraq olub. Ki sənə nəsə eləyib, nə eləmişdik sənə? Həqiqətən bu sözü işlətmişəm ki, bunu mən eləmə. Bəlkə elə bax, özün yazdırmısan bu sözləri. Yox, ki, təsadüfən mənə göndərdilər. Mən maşında gedirdim, çox mahnı göndərdilər. Qulaq astım, dedim, yox, bu nə mahnılardır? Axır ona dedim ki, bir qısa qulaq asım. Həqiqətən qulaq asanda ağladım. Çünki özümü gördüm o mahnıda. Dedim ki, bu mahnını almalıyam. Vüqar demədir ki, yox, yox, deyirəm ki, yox, mən bu mahnıda özümü görmüşüm, mən bunu istəyirəm. Dedi, yaxşı. Yəni, buradan təşəkkür etmək istəyirəm Elçin Cəfərova. Mənə bu mahnıda vokal olaraq dəstək olub və səs də Elçin Cəfərovun səsidir. Qısa olaraq oxuyub mənə kömək etdiyi üçün, dəstək olduğu üçün buradan dərin təşəkkürümü bildirirəm bizim gözəl müğənnimiz Elçin Cəfərov. Mən də sənə razıyam və həmişə bunu söyləyirəm ki, müğənni təbii ki, əgər özündə bu istedad, bu bacarıq varsa, yəni özü öz mahnısına obraz qata bilirsə, obraz verə bilirsə, bu ayrı məsələ. Amma yəni bu ola bilər ki, bir ifaçının yaxşı sənəti olsun, ola bilər bu potensialı olmasın. Yəni mahnının obrazını tapmaq, intonasiyanı, məsəl üçün, burada vurarsa, mahnı daha təsirli olar deyə. Bu mövzuda Elçin Cəfərov, İsmail Əsədov, yəni çox mükəmməl seçimlərdilər. Çox qəşəng alınıb. Təşəkkür edirəm. Dostlar, icazənizlə mən bizim bu axşamki qonaqlarımıza və verilişimizin baş sponsoru Berqadan hədiyyə paketi təqdim etmək istəyirik. Gətirin zəhmət olmasa. Təşəkkür edirəm. Qoy onların da evində, iş prosesində yanında Berqa olsun. Dostlar, sizə bizim verilişimizin baş sponsorundan, Berqa çaylarından müxtəlif hədiyyələr təqdim edirik. Müxtəlif çeşidlərindən sizindir. Gedəndə mütləq özünüzdən aparın. Zeyno, dostların evə gələndə. Mən də evdə Berqadı zaten. Həm meyvəlisi, həm yaşıl çayı, həm belə normal. Biz də elə bunu nəzərə alaraq bütün çeşidlərinə sizə hədiyə qoyduq. Təşəkkür edirik. Nuş olsun. Berqa ilə əhvalınızı dəyişin, hörmətli tamaşaçılar. Verilişimizin sponsoru isə möhtəşəm bir məkan. Azərbaycanın mətbəxi ilə, dekoru ilə, akustikası ilə, xidməti ilə həqiqətən də çox sevilən və seçilən Altun Saray. Altun Saray'da unudulmaz anlar yaşanır. Her gün yaşanır bu anlar. Çünkü Altun Saray'ın peşekar komandası her gün təqdim etdiyi show programla sizin xoş gününüzə qoşulur. Fərqli-fərqli ifaçılar, Azərbaycanın sevilən ulduzları sizin xoş gününüzə gəlir. Gəlin, söhbət təkcə sizin ad gününüzdən getmir ki, adi, yorğun bir iş günündən sonra da dostlarınızla dincəlmək üçün Altun Saray ideal seçimdir. Karaoke otaqları, VIP otaqlar və əlbəttə ki, toylarınızı, büsatlarınızı da siz Altun Saraya etibar edə bilərsiniz. Altun Saray gözəl həyatındadır. Dostlar, biz davam edirik, özəldəyik. Mənim əziz qonaqlarım Cavid və Orxan, nə düşündük? Canlı-canlı bizim biz üçün... Biz əslində o barədə sən düşünmədik. Zeynəbin mahnısı haqqını istəyirdik. Hə, bəyəndə fikirlidirmək istəyirsiniz. Zeynəbin mahnısı haqqını istəyirdik. Necə deyim, mənim bu istəyimə mədəni şəkildə yox deyirsən, yoxsa birazdan da saxlamısan? Birazdan da saxlamısan. Bu yoxan parçasını. Yoxan parçasını da bir gözmuncuq bir dənə xanımdır. Mahnı oxuyur. Hər halda o mahnı haqqında da biraz danışaq. Buyur, buyur. Doğrudan bəyəndim. Onu soruşurdum ki, söz müəllif kimindir, bəstə kimindir? Kimin studiyasına alınca, ona soruşurdum da, başqa etsin, biz valla pis adamlar yəni, deyik. Yəni, madəm ki, mahnım bu qədər xoşa gəldi, indi ola bilər də bu verilişdən sonra ünsiyyət yaranır, dostluq yaranır, nəticədə bir həmkarsınız. Və yaxud da ki, Orxan bəlkə, hətta bəlkə ola bilər siz ikiniz bir trio hətta yaratmaq və yaxud da ki, ayrı-ayrıqda duet oxumaq. Hə? Ola bilər, Zeyno. Olur, niyə olmasın? İnşallah, inşallah. Biz davam edirik, özələ baxırsınız. İndi hər üçünüzə bir maraqlı oyun təklif edirəm. Çoxdan da oynamırdıq bu oyunu və çox maraqlıdır ki, mən elə bilirdim ki, oynayıram, belə də, yəni insanlar təbii ki, baxırıq, gülürük, amma insanlar fikirləşdim ki, reaksiya vermir bu oyuna. Amma bir neçə proqramda oynamırdıq deyə məndən çox soruşdular, hətta televiziya işçiləri məndən soruşdular, müğənnilər məndən soruşdurlar ki, siz o oyunu oynamırsınız, söhbət deyirsiniz hansı oyundan gedir. Uşaqlığımızda bir məşhur oyun var idi. Kim
kiminle, saat neçədə, harda, nə edirdi deyə. Oynamısınız bu oyunu? Oynamamısınız? Yazırdıq, bəli, yazırdıq. Amma onda biz uşaqlıqda qohumların, dostlarımızın adını yazırdıq da. Bugün isə biz məşhurların, müğənnilərin adını yazacaq ki, qoy ortaya çox maraqlı. Cavid başa düşdü ki, nəticədə bizi nələr gözləyir. Zeyna hələ başa düşmür ki, bizi nələr gözləyir. Orxan, sən də bilmədin. İndi mən onu şərtlərini sizə izah edəcəm. Və çox maraqlı və gülüş dolu bir anlar yaşayacaq bərabər. Başlayaq. Cavid bilir onu nələr gözləyir. Mən bu oyuna görə bir dəfə döyülmüşəm atamda. Döyülmüsən? Buyuram atam, mən uşaq idim. Allah can sağ ol. Çox sağ ol. Bu oyuna görə bir dəfə döyülmüşəm. Onun adını yazmışdın? Yox, onun adını yazmamışdım posta. Orada biraz gülmək üçün bəzi sözlər yazmışdı. Nəsə, onları Amma sən indi nəzərə alıb efirə uyğun cümlələr olacaq. Biz başladıq. Kim, kiminlə, saat neçədə, harda, nə edirdi? Bəli, hörmətli tamaşaçılarımız, kim, kiminlə, saat neçədə, harda nə edirdi oyununun qaydalarını biz əməl edərək, qaydalarına biz əməl edərək yazdığımızı yazdıq və indi oxumaq zamanıdır. Gəlin görək, nələr çıxacaq burdan, çox maraqlı olacaq. Ümid edirəm ki, incimeyəcəksiniz bizimdən. Ağdadaş ağayı. Çinarə ilə, Çinarə aparıcıdır da, yəqin, Çinarə Əliyeva ilə saat 07:33-də avtoservizdə mikrofon üstündə davaya çıxmışdılar. Avtoservizdə. Yəqin, Çinarə təqdim eləmirdi Ağdadaş Ağayıq. O dedi, təqdim elə də vaxtımda artıq. Belə bir hal ola bilər yəni. Növbəti bir versiya. Cavid nələrsə gözləyirik. Zümrüt kim? Aparıcı. Zümrüt Bədəlova, Əlikrəm Bayramovla nahar vaxtı stadionda oynayırdılar. Amma çox maraqlıdır. Çox. Dostlarla oynayanda daha maraqlı olur. Başa düşdün də yəni. Ələkbər Yasamallı, Zeyno ilə. Zeyno'nun səhnəyə çıxdığı vaxta ad günündə nərdə oynayırdı? Nərdə oynamaq naram var? Yox. Nəsən ama? Bilmirəm. Əlifər dostumuzla biz sesin nərdə oynayırıq. Görürsən. O sən yazmışsan. Orxan Bağırov. Nənə, dəhşətlisi, ən dəhşətlisi budur yəni. Yaxşı. Flora Kərimova ilə. Nəsə, orada nəsə var, oxuya bilmirsən. Gecə saat 12-də Qaradağda corablarını dəyişir. Qaradağda yazdı. Orxan, çorab dəyişməyə ehtiyac yoxdur. Məncə sən qəşə bir mağda o bizim üçün. Səhnə sənindir, buyura bilərsən. Baxdım, başıma gəldi, çox aşıqı yandırdım, yaxdım, başıma gəldi, aşıqlərə biganə. Baxdım, başıma gəldi, çox aşıqı yandırdım, yaxdım, başıma gəldi. Şükür Tanrı yaşadım, verdiyin ömrü yaşadım, aşıq ömrü yaşadım, ağlım, başıma gəldi. Şükür Tanrı yaşadım, verdiyin ömrü yaşadım, aşıq ömrü yaşadım, ağlım, başıma gəldi.
bəxtim qarşıma gəldi, baxdım xoşuma gəldi, çox aşığı yandırdım, baxdım başıma gəldi, bəxtim qarşıma gəldi, baxdım xoşuma gəldi, çox aşığı yandırdım, baxdım başıma gəldi. Bir ürəyi dindirdim, bir ürəyi sındırdım, çox aşığı yandırdım, yaxdım başıma gəldi. Bir ürəyi dindirdim, bir ürəyi sındırdım, çox aşığı yandırdım, yaxdım başıma gəldi. Şükür Tanrı yaşadım, verdiğin ömrü yaşadım, aşık ömrü yaşadım, ağlım başıma gəldi. Şükür Tanrı yaşadım, verdiğin ömrü yaşadım, aşık ömrü yaşadım, ağlım başıma gəldi. Bəxtim qarşıma gəldi, baxdım xoşuma gəldi, çox aşığı yandırdım, yaxdım başıma gəldi. Bəxtim qarşıma gəldi, baxdım xoşuma gəldi, çox aşığı yandırdım, yaxdım başıma gəldi. Bəxtim qarşıma gəldi, baxdım xoşuma gəldi, çox aşığı yandırdım, yaxdım başıma gəldi. Bəxtim qarşıma gəldi, baxdım xoşuma gəldi, çox aşığı yandırdım, ağlım başıma gəldi. Təşəkkür edirəm Orxan, çox maraqlı mahnıydı həqiqətən də. Yəni intro yeri bir başqa, nəqarət bənd tamam başqa bir tərs olaraq. Yəni belə gözəl musiqini təqdim elədiyi üçün mənə xanım İsmail qızıya təşəkkür edirəm. Salamlayırıq dəyərli xanım İsmail qızını. Sözləri Elçin Əzmiyə, musiqisi xanım İsmail qızı aiddir. Çox gözəl. Mən də ilk dəfə elə sizin verilişinizdə səsləndirdim. Eləmi? Nə yaxşı, xeyli uğurlu olsun. Təşəkkür edirəm. Buyur əzizim, əyləş. Özəldə özəl mahnılar olur hər zaman. Hörmətli tamaşaçılarımız, qısa reklam fasiləmiz var. ARB TV-də reklamlardan sonra qonaqlarımızdan maraqlı söhbətlər, canlı-canlı ifalar eşidəcəyik. Doğma ARB TV-də qalın, əylənin, dincəlin və musiqidən zövq alın. Birazdan görüşürük. Verilişin baş sponsoru Berqa Çayları. Sponsor Altun Saray. Özəl. Mən səni yuxuda görürəm hər gün, ən şirin arzular, diləklər kimi. Hərdən qanad açıb pərvaz edirsən, başımın üstündən mələklər kimi. Hərdən qanad açıb pərvaz edirsən, başımın üstündən mələklər kimi. Melekler kimi, ah, gel yuhuma, gel melekler kimi, gel yuhuma, gel melekler kimi. Sən tufanlı rüzgar da gəl, amma yuxumda yox, hər şey gör da gəl. Gəl sözün nəğməni ürəklər kimi. Gəl yuxuma, gəl mələklər kimi, ah, gəl yuxuma.
melekler kim? Tam bizim verişimizin yani efir vaxtına uyğun bir mahnıdır. İndi bəlkə kimsə də bax bu dəqiqələrdə yuxuya dalmaq üçün artıq yatmağa hazırlaşır. Olur. Bu mahnı da düşünürəm ki yatmamışdan öncə sizə xoş təsir bağışladı. Hörmətli tamaşaçılarımız ARB TV-də reklamlardan sonra davam edirik. Nədir Zeyno? Bu mahnıdan sonra yatmasınlar, elə davam edirik. Yatmasınlar, məncə də yatmasınlar. Yatmasınlar. Çünki hələ qarşıda canlı ifalar var qonaqlarımızdan. İstəyirəm canlı bir şey eşidək. Bir-birinizə qoşulun, bir şeylər ifa edin. Sizin bax, Instagramı, TikTok'u paramparça eləmişsən öz ifanlarla. Orxan sən, Zeyno sən, bilmirəm. Məncə, Orxan Cavid başlasın, Cavid davam eləsin, Zeyno qoşulsun. Mən də sizə qoşularam. Bərabər o bizə sosial şəbəkələrdən səsləndirdiyiniz mahnıları biz də bizim tamaşaçılarımız üçün ifa edin. Sevgin gözler seni döne döne Ercek bir yakamdan Hiç zaman bu hicran Yandırır beni güne güne Ömürler bugün de yaşar hele Bir dünyadır Bir ucu sevdadır Arzular yandı döndü küle Ayrılık indi güle güle Neylemek alınmadı Cavid, Cavid imtihandan keçmədi deyim sizə. Çox səssiz oldu. İndiki imtihandan keçmədi. Ona görə Cavid tək oxusun. Bəli. Cavid tək oxusun. Biz Türk mahnısız. Öz bildiyi mahnını oxusun Cavid. Küçələrə su sevmişəm. Küçələrə su sevmişəm. Yar gələndə toz olmasın Yar gələndə toz olmasın Elə gəlsin, elə gitsin Elə gəlsin, elə gitsin Dağıt aralıkta söz olmasın Aralıkta söz olmasın Aralıkta söz olmasın Aralıkta söz olmasın Teşekkür ederim. Və indi Zeyno oxusun bizim üçün. Zeynodan gözəl bir mahnı buyura bilərsən. Dedi sen de unut beni sevme bir daha
Edirəm Zeyno, təşəkkür edirəm əzizim, əyləş. Hörmətli tamaşaçılarımız, özələ baxırsınız. Bir daha baş sponsorumuz haqqında söhbət Berqa çaylarından gedir. Doğma əziz Berqa çayı bu axşam da bizimlədir. Elə indi bax bu dəqiqələrdə özünüzə yaxşı bir Berqa çayı dəmləyin və ekran başında bizi izləməyə davam edin. Mən məsəl üçün Berqanın indi bax burdan da görürəm. Ən çox yaşıl çayını çox sevirəm. Jasmin və fil çeşidlərini. Sən də elə deyilmi? Berqanın jasmin çayı bir başqa ləzzətdir həqiqətən də. Yəni alın için. Belə isə əgər siz meyvə və ətirli çaylar sevirsinizsə, o zaman Dream və Enjoy çeşidlərinin adına baxa bilərsiniz. Hər çeşidində, hər halında Berqa insana xoş əhval ötürəndir. Çox sağ olun Berqa kolleksivi ki, bizim qonaqlarımıza da öz məhsullarınızdan hədiyə göndərirsiniz və onlar da Berqanın sehrinə düşürlər. Berqa əhvalınızı dəyişdirəcək. Çox sağ olun dostlar, hər birinizə çox minnətdaram. Bu axşam bizimlə idiniz. Hər birinizi, Zeynonu, Orxanı mən tanıyırdım, zaten tanıyırdım. Siz mənim qonağım olmuşsunuz bir neçə dəfə. Amma Cavidi tanımırdım, yəni internetdən. Hamı kimi tanıyırdım Cavidi. Bugün qismət oldu, Cavidə tanıdıq yaxından. Axarıncı olsun. Təbii ki, ən təsirli, ən qəlbə toxunan mahnıları sən bizə telefonun o tayından ötürürsən. Paralel olaraq da bir şəxs olaraq o obrazın tam əksisən əslində. Mən deyim, yəni o emosiya, o çılğınlıq, mahnılarda olan çılğınlıq həyatdakı Cavidə şəxs olaraq, yəni fərd olaraq Cavidə yoxdur. Mən razısan ya yox? Yox. Yəni mən belə hiss elədim yəni. Ortama görə dəyişir. Bu ortamda sən biraz sakit olmaq istədin. Burada sakit, burada səmimiyyət var, burada mehribançılıq var, deyib gülmək var. Burada nə lazımdır ki? Nə lazımdır? Lazım deyil. Amma ortam var ki, görsən ki, sən səmimiyyət göstərsən, o özünü dartır, məcbur onun qarşılığını. Abi havasında olursan. Tamamilə doğrudur. Orxancan, var mı paylaşmaq istədiyin? Mən sizləri öpürəm, bağrıma basıram. Biz də səni. Çox sağ ol. Studiyanı bölüşmək, bir efiri bölüşmək xoşdur, xoşdur. Əsasən sənin aparıcın bununla olan verilmişlər, mən zövqiyi gəlir. Zeyno? Mən də təşəkkürümü bildirirəm, çox sağ olun həm sizə, həm rəhbərliyə, həm də təbii ki, ARB kanalına dərin təşəkkürümü bildirirəm. Mən təşəkkür edirəm. Sağ olun. Yaxşı ki, varsınız, yaxşı ki, gənclərə dəstək olursunuz. Gözləyirik sizin növbəti layihələrinizdə də. Sizin kimi efirdən çox olsun. Təşəkkürlər. Gecəniz xeyrə qalsın. Hörmətli tamaşaçılarımız, sizin də gecəniz xeyrə qalsın. Artıq gecə saatlarıdır və Orxan bizim üçün məşhur bir mahnını ifa edəcək. Bu gecə mahnısı. Bu bizim bildiyimiz məşhur bu gecə mahnısıdır. Təkcə sən yoxsan, əzizim, mənə həmdəm bu gecə. Buyura bilərsən. Gecəniz xeyrə qalsın. Sabah yenidən ARB TV-də. Axşam saat 11-də yenidən fərqli qonaqlarla görüşəcəyik. Hələlik.
simam var bu gece. Gönlümde körpe kuzu tek bir iman var bu gece. Tekçe sen yoksan azizim, bilir alem bu gece. Ne için olmadın de ey yar, mene hemdem bu gece. Tekçe sen yoksan azizim, bilir alem bu gece. Ne için olmadın de ey yar, mene hemdem bu gece. Verilişin baş sponsoru Perga Çayları. Sponsor Altun Saray. Özel.